Sherlock Holmes. Siz bura arvadınıza göre gelmişsiniz. Hardan bildiniz? Bunun ehemmiyeti yoktu. Buyurun. Benim musiqi müəlliməsi çox təhlükəli dünya görüşünə malik bir qadındı. Bu iddiamın sübutu var? Sizin arvadınız burada yoxdu. Keçən dəfə də bu söz dediniz. Mənim sözlərimi şübhə altına alırsınız. Cənab Holmes adama bir dəfə baxanda onun hardan gəldiyini bilir. Mən heç vaxt təxəyyülü qiymətləndirməmişəm. Həmişə faktlara üstünlük verirəm. Yanvarın 26-sı, 22:15-də Cənab Holmes.